Əslində, dəfələrlə Azərbaycandakı separatçıların azad olunmasına, onların geri qaytarılmasına müxtəlif platformalarda Amerika Birləşmiş Ştatlarının ayrı-ayrı kongresmenləri və vəzifəli şəxsləri dilə gətiriblər. Bildirmək lazımdır ki, burada konkret olaraq həmin şəxslər Amerika Birləşmiş Ştatlarının da tanıdığı Azərbaycanın suveren ərazilərində dövlət qrupla dırnaq arasında separatçı bir terror təşkilatı qrupla Azərbaycanlara qarşı cinayət törədiblər, beynəlxalq cinayət hüququna uyğun olaraq təcavüz həyata keçiriblər, genosid, yəni soyqırım törədiblər Azərbaycanlara qarşı, müharibə cinayətləri törədiblər, insanlıq əleyhinə cinayətlər törədiblər və bunlar təsbit olunub. Bugün 3608 nəfər Azərbaycanlı birinci Qarabağ müharibəsi nəticəsində itkin düşüb, xəbər yoxdur onlardan, 10 minlərlə insan məhv olub, həlak olub və bunlar həmin o erməni separatçılarının və Ermənistan dövlətinin Azərbaycanlara qarşı apardığı siyasət nəticəsidir. Yəni, onların Azərbaycandan azad olunmasını tələb etmək beynəlxalq hüquqa, ümumiyyətlə dövlət olaraq Amerika Birləşmiş Ştatlar özünə hörmətsizliyidir. Bu baxımdan əgər və bunun fonunda da nəzərə alaq ermənilər silahlandırılır hal-hazırda. Əgər bunlara uyğun olaraq biz məsələyə baxsaq, görürük ki, Amerika Birləşmiş Ştatları tərəfindən bizim qarşılıqlı həyata keçirdiyimiz həmin 1997-ci il tarixli iki tərəfli hərbi əməkdaşlıq sazişini, 2013-cü ildəki müdafiə nazirlikləri arasındakı əməkdaşlığa heç bir əhəmiyyəti qalmır. Madam ki, 907-ci düzəlişə, yəni müharibədə işğala məruz qalmış ölkəyə hərbi dəstəyin dayandırılması barədə 907-ci düzəlişi qüvvədə saxlamaq istəyirlər, o zaman USAID-in Azərbaycandakı fəaliyyətinə də bir yenidən baxsınlar. O zaman Amerika Birləşmiş Ştatlarının Azərbaycanla bağladığı müqavilələrin perspektivinə də bir daha baxsınlar. Yəni, Azərbaycan maraqları bölgədə sülh sazişində təmin olunmadan süni surətdə Ermənistanın sülh danışıqlarında üstün vəziyyətə gətirmək və bununla da bölgədə möhkəmlənmək siyasəti baş tutmayacaq. Polad bəy, Azərbaycan tərəfi deputatların müraciətinə uyğun olaraq konkret bir addım ata bilərmi bu istiqamətdə? Yəni, sazişlər ləğv edilsin, ümumiyyətlə bəzi sazişlərə yenidən baxılsın və s. Sazişlər beynəlxalq hökumətlər arası və dövlətlər arası müqavilə olur. Onlar parlamentdə ratifikasiya olunur. Onlara yenidən baxmaq məsələsi müəyyən qədər hüquqi proseduralar aparır. Ancaq buna baxmaq kifayət qədər mümkün o hüquqi proseduralardan keçmək şərti ilə. Burada söhbət davam edən müqavilələrin müddətinin uzadılmasından gedir söhbət. USAID-in buradakı fəaliyyətinin dondurulmasından gedir. Çünki Ermənistana silah dəstəyi vermiş bir təşkilatın Azərbaycanda hansı insan hüquqlarının inkişafına söhbət gedə bilər? Yəni, bu addımlar atıla bilər. Atılması hüquqi prosedur baxımından mümkündür. İndiki mərhələdə buna gedərik mi? Əlimizdə əsaslar var, amma bəzi şeylərdə nəzərə almaq lazımdır. Buna getmək mümkündür mü? Ümumiyyətlə, Azərbaycan-Amerika arasında, baxmayaraq ki, uzun müddət Azərbaycana qarşı qərəzli mövqi göstərməsində baxmayaraq, hər zaman Cənubi Qafqazda ən çox əməkdaşlıq edən enerji layihələrini, münasibətləri davam elətdirən Azərbaycan olur. Əslində, heç Birləşmiş Ştatların özünə də lazım deyil bu. Yəni, bu cür problemlər yaşamaq. Yəni, əslində, bu məsələ Azərbaycana təzyiq üsuludur. KOB ərəfəsində və bu görüntü yaradaraq Azərbaycana təzyiq etmək istəyirlər. Məsələ bundan ibarətdir. Əlbəttə, Amerikanın maraqlarına uyğun deyil. Amerika düşünürsə ki, Ermənistan vasitəsilə Azərbaycana təzyiq edib bölgədə tam formada yerləşə biləcək, əlbəttə ki, bu əsasızdır və reallığa əks etdirmir.